Televiziyaya baxmaq üçün artıq usta çağırıb peyk antenası quraşdırmağa, kabel çəkdirməyə və sonra küləyə, yağışa, qara görə kanalların itməsindən əziyyət çəkməyə ehtiyac yoxdur. Smartfonu açmaq və TVNet-in istifadəçisi olmaq kifayətdir ki, sevdiyin televiziya kanallarını, filmləri, serialları və proqramları internet olan istənilən məkanda və istədiyin cihazda izləyə biləsən. Platforma tamamilə rəqəmsal modeldə çalışdığı üçün internet olan istənilən nöqtədə aktivləşdirilə bilər. Smartfon və planşetlərdə, smart TV-lərdə, notebooklarda, müasir televizorlarda rahatlıqla işləyir. İstifadəçilərə rahat izləmə imkanı verir. Seçilmiş tarifdən asılı olaraq abunəçilər eyni profil daxilində eyni anda 2 və ya 3 fərqli cihazda yayımı maneəsiz izləyə bilirlər. TVNet-də 130-dan çox televiziya kanalı var və bir daha qeyd edək ki, burada əsas özəlliklərdən biri fərqli janrlarda olmasıdır. Uşaq, film, xəbər kanalları və digər ayrı-ayrı janrlarda televiziya kanalları və ən üst səviyyə kanalları tapa bilərsiniz. Platforma vasitəsilə dünyanın ən nüfuzlu futbol və digər idman yarışlarını canlı izləmək mümkündür. TVNet-də TVNet Sport, Sport TV və Setanta Sports kanalları vasitəsilə 20-dən çox ən populyar idman turnirləri, Avropanın top liqalarının oyunları, UEFA Çempionlar Liqası, Avropa Liqası, Konferans Liqası oyunlarının eyni anda bir neçə qarşılaşması, üstəlik UFC, Formula 1, MotoGP, hokkey, basketbol, tenis və sair idman yarışları yayımlanır. Bəzən ayrı-ayrı kanallar bağlanır, ayrı-ayrı tezliklər dəyişir, bəzən pirat yayımçılıq olduğuna görə bir çox problemlər yaşanır, oyunları izləyə bilmirlər və s. bu kimi amillər, amma TVNet-in ən böyük üstünlüklərindən biri özəl rəsmi yayımçı olması, rəsmi lisenziyasının olması və tam qanuni fəaliyyət göstərməsidir. TVNet platformasına qoşulmaq tamamilə onlayn və sürətlidir. Evdən çıxmadan cəmi bir neçə dəqiqə ərzində qeydiyyatdan keçib xidməti aktivləşdirmək olur. ott.tvnet.az rəsmi internet portalına daxil olaraq rahatlıqla qeydiyyatdan keçmək mümkündür. Sənan Bəhrəmli, Seymur Səmədov, ATV Xəbər.